Vessalatu vesselamu ala abdillahi ve rasulih ve safiyyihi ve habibih ve hafizi sirri ve mübelliği risaleti seyyidina ve nebiyyina ve mevlana ebil gasimi Muhammed. وعلى أهل بيته الطيبين الطاهرين المعصومين صيما بقية الله في الأرزين أرواحنا وأرواح العالمين لتراب مقدمه الفداء ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أعوذ بالله من الشيطان الرجيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي إمام سجد عليه السلام أبو حمزة سمالي دعاسي بارد كتن جمع söhbət eləmişdi. İmam Səccad əleyhissalamın bu duası Məfatihül Cinan kitabında qeyd olunub. Çox gözəl dualardan biri məhz İmam Səccad əleyhissalamın bu duasıdır. O duada çox mətləblər var. Bunların hamısını açıqlamaq üçün illərlə söhbət lazımdır ki, hər həftə biraz ondan tərcümə edib danışmağa. Amma mən qısa-qısa bəzi hissələrindən sizlər üçün tərcümə edirəm. Allah bu sözləri qəlbinizdə təsir eləsin inşallah. Özü barədə İmam Səccad danışır, üç söz deyir bu duada özü barədə. Bir yerdə deyir, Ənəs Səğir. Mən kiçiyəm, kiçik idim, bu keçmişə aiddir. Ənəlləzi əsəytu, mən o şəxsəm ki, sənə üsyan elədim, sənə günah elədim, bu indiki hala aiddir. Hamilən siqli ələ zəhri, mən o kəsəm ki, yükümü mənim çiynimə yükləyəcəklər, bu da gələcəyə aiddir. Əvvəl öz keçmişindən insanı düşünməyə vadar eləyir. İnsan keçmişin yadına salsın, kim olub? Bir balaca nütfə şəklində ana bətninə daxil olub. Bir zərrə. Ana bətninə düşür, orada qalır. O qədər acizdir ki, əgər birdən nəfəs alsa ölər. Tənəffüs orqanları var, nəfəs almağa imkan yoxdur, nəfəs ala bilməz. Bir müddət orada qalır, sonra ağlaya-ağlaya dünyaya gəlirsən. Ağlaya-ağlaya. Dünyaya gələn andan nəfəs işə düşür. Orada nəfəs alsaydın ölərdin, burada nəfəs almasan ölərsən. Orada boğazından bir zərrə yemək keçsəydi ölərdin, ona görə qidanı başqa yolla sənə verirdilər. İndi dünyaya gələndən sonra dişi də yoxdur bir şey yesin. Onun üçün xüsusi yemək hazırlayıb. Özü də bilməyə-bilməyə dodaqlarını uzadıb o yemək istəyir. O yemək ona verirlər, təmənnasız, heç nə istəmirlər ondan. Yavaş-yavaş baxır ətrafa, öyrənir, səslərə qulaq asır, araşdırır bu nə səslərdir. Sözləri eşidir, görür cəmaat gəzir, yavaş-yavaş gəzmək öyrənir. Yavaş-yavaş danışmaq öyrənir. Böyür yavaş-yavaş məktəbə gedir, yazmaq öyrənir. Bu mərhələləri keçir. Gəlir bir yaşa çatır ki, yaxşını pistən seçə bilir. İki yol, yüz yol ayrıcında qalır. Onlardan birini seçir. Allah verən güclə gəlir, böyür, indi də Allaha üsyan eləyir, Allaha günah eləyir.
Allah'ın verdiği nimetten yiyir, Allah bunu besleyip, büyüdüb, bu yaşa çatdırıb, bütün nimetleri ixtiyarında koyub, onlardan istifadə edir, güc tapır, o gücü Allah'a günah eləməkdə sərf edir. Allah veren güc, Allah veren nimetlərlə Allah'a üsyan edir. Yavaş yavaş qocalır, ömür belə keçir. Ondan sonra vaxt iki day buradan da gedər. Necə bir vaxt ana bətnini tərk elədi, indi də vaxtı bu dünyanı tərk eləyər. Gedir təzə bir evə, qaranlıq bir ev. O ev ki onun çırağını yandırmayıb, onu döşəməyib salih əməllərlə. Bir müddət orada qalır, ondan sonra təzdən ikinci şəxsiyyət verirlər buna, torpaqdan qalxır, gedir növbəti mənzillərə tərəf. O mənzillər ki, onlar haqda heç düşünməmişdi. Tək gedir, lüt üryan, zəlil halda qəbirdən qalxıb gedir. Və nufixə fissur, fəizahum minəl əcdası ilə Rabbihim yansilun. Sur üfrülər, Kur'an buyurur Yasin suresinde. Bunlar da qəbirlərdən Rəblərinə doğru gedərlər. Qalxarlar. Birinci sözləri bu olar. Qalu ya veylena mən bəəsəna min mərqədina. Vay olsun bizə. Kim idi bizi yatdığımız yuxudan oyatdı? Hazama va'dar rahman ve sadaqal mursalun. Allah'ın vədəsi doğruymuş. Peyğəmbərlər düz deyiblərmiş. Qalu ya veylena, vay olsun bizə. O çox ağır sözdür. O bilirsiniz hansı adamın sözüdür. 50-60 il ömrünü heçə puça sərf eləyib, indi yuxudan ayılıb. Bunu ki peyğəmbərlər demişdi, peyğəmbərlər nə deyirdi? 124 mini hamısı bunu deyirdi cəmaata. Bunu mənə başa salırdı. Qarşıda bir gün var, köməksiz duracaqsam Allahın huzurunda. Bütün maddi güclər gücdən düşəcək, mal, sərvət, bütün köməklər gücdən düşəcək, tək əməllə dayanacaqsan Allah huzurunda. Bunu dünyada başa düşməyib qəbirdən qalxan kimi deyir, ya veylena, vay olsun bizə. Mən bəəsəna min mərqədina, kim yuxudan oyatdı bizi? Başa düşdü ki, peyğəmbərlərin sözü haqdır, Allahın sözü haqdır. Çox ağır vəziyyətdir. Ona görə İmam Səccad bu mənzərələri danışır, sonra Allaha deyir, İlahi, mənlə yaxşı davran. Haçan, o zaman ki can gəlib boğazıma satacaq. O zaman yaxınlarım mənə əhatə eləyəcək, yatağımın kənarında dayanıb mənə baxacaq. Hamı məni özü üçün istəyir. Hamı istəyir, mən sağalım, öz məqsədlərinə mənim vasitəmlə çatsınlar. O vaxtı sən mənə məhəbbətlə davran. Məni yumaq üçün aparacaqlar, bir daşın üstünə qoyacaqlar, İmam Səccad buyurur. Ölü yuanlar da ki, iş görürlər. Belə bil bir paltar, əşya yuyurlar. Heç məndən fikirləşmirlər. Gündə yüzü gəlir, yuyurlar, göndərirlər. Biri də mənə. Onlar başa düşmür, mən dünən bir insan idim, qüdrətim var idi, mənim bir taleyim var idi. Onlar işini görür, oyan bir yana çövürürlər, ixtiyarım yoxdur əlimi tərpədən. Belimi yuyurlar, arxası üstə çövürürlər. Üzümü yuyurlar, arxası üstə çövürürlər, böyrümü yuyanda üz üstə çövürürlər. Belə bir əşya kimi məni yuyurlar, o zaman mən sənə ehtiyac deyəm, sən mənə nəzər elə. O zaman mənə rəhm elə ki, yaxınlarım məni çiyninə qoyub qəbir evinə aparır. Ən yaxın adamlarım. Görmüsünüz düşürdəndə elə bir yük düşürdürlər. Bil qabağım belə tut, arxasın belə apar. Məni belə halda düşürdürlər. Heç bilmirlər mənəm orada uzanam, insanam. Ondan sonra bir qəribliyimə rəhm elə. Qəribliyimə rəhm elə o qaranlıq evdə. Ki vəfasızlar hamısı qoyub məni çıxıb gedəcək. Əllərindən nə gəlir? Mən bunu neçə dəfə demişəm. Elə ki cəmaat insanı qəbrə qoyub çıxıb gedər, hədisdə var Allahdan nida gələr. Gördün, qoyub getdilər. Bunlara görə günah eləyirdin. Bunlara görə günah eləyirdin ki, heç nə indi onların əlindən gəlmir. Allah bu sualı verər insana.
O zaman kimden kömək istəyim? O zaman ancaq bir dəstə insan nicat tapacaq. O insanlar ki Allaha bəndə olublar. Allah deyən kimi yaşayıblar. Əleyhissalam buyurur dualarında deyir: "İlahi, mənim izzətim üçün bu bəs eləyər ki, mən sənə bəndiyəm. Sənə bəndə olmağım mənim izzətim üçün mənə bəs. Mənim fəxr eləməyim üçün təkcə bu bəs eləyər ki, mənim sənin kimi Allahım var. Başqa nəyə fəxr eləyir? Başqa nəyə fəxr eləsəm hamısı əldən gedəndir. Baxsam malıma fəxr eləsəm əldən gedəcək. Övladıma fəxr eləsəm əldən gedəcək. Qardaşıma fəxr eləsəm hamısı əldən gedər. Mənim üçün təkcə bu fəxr kifayətdir ki, mənim sənin kimi Rəbbim var. Sənin kimi Allahım var. Sən mən istəyən kimisən. Elə elə ki, mən də sən istəyən kimi olum." Əleyhissalamın duası. "Sən mən istəyən Allahsan, elə elə ki, mən də sən istəyən bəndə olum." Dualarda insan Allaha bəndə kimi dua eləsin. Allahdan özünün xoşuna gələn şeyləri istəməsin. Allahdan onu istəsin ki, mənim üçün xeyirli olan şeyləri mənə qismət elə. Allahın rəftarı bəndələrlə müxtəlifdir. Bəzən verməklə verir, bəzən almaqla nəsə verir. Axı tərbiyədə ancaq uşağın başına sığal çəkməklə olmur. Bəzən gərək uşağı nədənsə məhrum eləyəsən. Uşaq bilmir, uşaq istəyir elə buna versinlər. Amma bəzən lazımdır ki, bundan nəyisə məhrum eləsinlər ki, bu düzəlsin. Allah da bəndələri tərbiyə eləyəndə bəzən nemət verir, bəzən verməsi ziyandır, bəzən alması xeyirdir. Biz başa düşmürük. Ona görə deyir, özü qoy Allahın ixtiyarında, deyilən özün üçün məni tərbiyə elə. Özün üçün tərbiyə elə. Mən bu hədisi neçə dəfə demişəm. Hədisi qudsudə Allah buyurur ki, mənim bəndən bir də görərsən ki, hər gecə onu yuxudan oyadaram, isti yatağından sıçrayıb qalxar. Gözəl söz buyurur Allah, sıçrayıb qalxmaq. Sıçrayıb insan haçan qalxır yatağından? Məsələn, neçə il bir dostunun həsrətindədir, yaxın adamının. Birdən qonşu otaqdan onun səsi gəlir. Yuxudan səkə ilə diksinib ayılır. Sıçrayır yatağından durur. Bunlar gecə namazına belə durarlar. Durarlar Allahın huzurunda, diyanarlar. Mənim huzurumda. Ləzzətlə ibadət eləyərlər. Yatağın ləzzətini tərk eləyib mənə ibadətin ləzzətinə üz gətirərlər. Bu davam eləyər. Bir iki gecə onları yuxuya verərəm. Onlar yatarlar. Bəzən görərsən, saatı da qurub qoyub. 5 saat qabaqdan da yatıb, amma dura bilmir. Allah bundan istəyir bildirə, ayılda onu. Ki sən dördün duran, sənə qismət eləyən mən idim. Nə badə ibadətə məğrur olasan. Bir iki gecə yuxuya qalması onun xeyrinə olar. O onda başa düşər ki, ibadətə məğrur olmaq olmaz. Mənə bunu qismət eləyən var. Görürsən, burada namazın müvəffəqiyyətindən məhrum olmaq xeyri idi. Bəzən almaq xeyir olur, bəzən vermək. Onu Allah özü bilir. Allah Musa Peyğəmbərə buyurur ki, ey Musa, mənə mömin olan bəndədən daha sevimli bir şey yaratmamışam. Yaratdıqlarımın içində ən çox istədiyim möminlərdir. Onlardan sevimli bir şey yaratmamışam. Mən onların xeyirli şeylərlə onları imtihan edirəm. Mən bəndələrimin işlərinin islahını onlardan yaxşı bilirəm. Elə isə gərək o bəndələr səbr eləsinlər mənim bəlalarıma. Gərək nemətlərimə şükür eləsinlər. Gərək mənim qəza qədərimə razı olsunlar. Hədisi qudsidə var, həqiqətən mən o Allaham ki, məndən başqa Allah yoxdur. Hər kəs mənim verdiyim bəlalara səbr eləməsə, mənim təyin etdiyim qəza və qədərə razı olmasa, mənim neymətlərimə şükür eləməsə, geçsin özünə başqa Allah axtarsın. Mən Allaham. Məni Allahlığa qəbul eləməsənsə, mən öz bildiyim kimi rəftar eləyəcəm. Yusuf Peyğəmbərlə Züleyxanın hadisəsi var Quranda. Züleyxa Yusufə hücum eləyir ki, onu günaha çəksin. Yusuf orada bir söz buyurur, Quranda da var bu söz. Qalə Rabbi,
Es-sicnu ehabbu ileyye mimma yed'unani. Belə deyir Allah'a, deyir ilahi, zindan mənim üçün bunun təklif elədiyindən daha yaxşıdır. Zindan daha yaxşıdır. O günaha düşməkdənsə. Bu ərri bir adamdır. Bunun əri var, həyat yoldaşı var. Bundan zina eləməkdən, ani ləzzətdənsə zindan daha yaxşıdır. O da zindana düşür. Amma hədisdə var, Allah ona belə deyir. Deyir, zindan istəməsəydin, mənim ixtiyarımda qoysaydın, özüm bilərdin neyiniyərdin. Sən niyə zindan istədin? Sənə kim dedi? Sən mənə deyərdin ki, ilahi, mənə xeyirli şey qismət elə. İndi ki, zindan istədin, buyur zindana. Sən mənə məsləhət vermə. Və yaxud Həzrəti Yusufun başqa bir hadisəsi. Zindanda yatır, neçə illər qalır orada. Yusuf Peyğəmbər yuxu yozur. Gələcəyini xəbər verir. Zindan yoldaşlarından biri də Yusuf xəbər vermişdi, demişdi, sən azad olacaqsan. Azad olanda, zindandan çıxanda Yusuf Peyğəmbər ona deyir, bu da Quranda var. Deyir, get sultanın yadına sal məni, ki mən nahaqdan burada qalıram. Sultanın yadına sal. O gedir, Cəbrail nazil olur. Cəbrail nazil olur, deyir, Yusuf quyuya düşəndə kim çıxartdı sən oradan? Qardaşlarım quyuya aparıb saldılar. Qardaşları Yusuf Peyğəmbəri quyuya aparıb atanda görürlər, gülür. Deyirlər, bu ki, gülmək yeridir, səni aparırıq quyunun dibinə salam. Deyir, siz bilməzsiniz, mən başqa şeyə gülürəm. Bir gün baxmışdım, demişdim ki, mənim görün necə dənə qardaşım var. Bu qədər qardaş olu olan mənə kim neyiniyər? Mən bir gün sizə arxalanmışdım, indi işə bax. İndi Allah belə elədi ki, arxalandığım adamlar öz əlləri ilə aparır məni quyunun içinə atır. Allah onu onun yadına saldı. Dedi, o zaman kimin kömək ilə çıxdın quyudan? İndi deyirsən, get məni sultanın yadına sal. Cəzası budur ki, 7 ildə qalacaqsan. O ki, dedim, peyğəmbərlərlə hesabı başqadır. O ki, dedim ki, keçən həftə dedim, bir adam hələ yazını təzə öyrənirsə, bir hərfi yazmaq onun üçün böyük bir məharətdirsə, ali təhsilli adam üçün balaca səhvi də bağışlanırlar. Peyğəmbərlərlə də belə davranır. Onlara qarşı onu zindana salmaqla ona əzab vermək istəmir. İstəyir yetişsin, peyğəmbər də olsa hələ biraz da yetişsin, biraz da başa düşsün. Həzrəti Səccad əleyhissalam dua eləyir. Bir ilahi, sənə söykənim. Elə ki, sənə arxalanım. Sən o kəssən ki, sənə söykənən Musa Firona qalib gəldi. Musa əleyhissalam Fironun yanına gələndə heç nə yox idi. Təsəvvür edirsiniz, Firondur. Şahdır, səltənəti, varı, dövləti, özünü Allah elan eləyib. Qudrət bunun əlində, soban qiymində bir adam qardaşı Harun, iki nəfər gəlib, deyirlər ki, gəl haqqa tərəf. Görürlər, Firon gülümsəyir. Baxır, deyir, bunların nə qudrəti var, nə silahı var, nə topu, tüfəngi var bizim dilimizlə desək. Bunlar mənə hədə qorxu gəlir. O başa düşmürdü ki, Musanın Allahı var. Onu başa düşmürdü. Və Musanın Allahı Fironu alt üst eləyib, Həzrəti Musanı ona qalib elədi. İmam Səccad əleyhissalam deyir ki, İlahi, sənin qüdrəti və arxalanan Yusif qadının məkrindən amanda qalar. Sənin qüdrəti və arxalanan İbrahim kimi olum ki, od onu yandırmasın. İslam peyğəmbəri Məkkəyə daxil olur. Bir zaman qovmuşdular Məkkədən. Gizli yollarla Məkkədən çıxmışdı. Başına olmayan oyunlar açmışdılar. İndi neçə il keçib 10 il. 10 ildən sonra böyük bir qoşunla daxil olur Məkkəyə. Əbu Sufyan dayanır qırardan, baxır, təəccüb eləyir. Görür əzəmətlə, qüdrətlə peyğəmbər daxil oldu Məkkəyə. Gəlir, deyir ki, necə oldu axı sən belə bir nailiyyətə çata bildin? Əlini qoyur Peyğəmbər Əbu Sufyanın sininə, deyirsən, bir şeyi başa düşmədin ki, bizə kömək eləyən Allah. 23 ildə sən bunu başa düşmədin. Allaha arxalanarsan, Allah da sənə izzət verər. Bütün bu ağlamaqdan, tövbədən sonra İmam Səccad Allahdan nə istəyir? İstəyirəm, ona gəlin çıxan. Yaxşı, bu duada Allahdan nə istəyir? Deyir, Allahümme cəhəlna bi zikrik. İlahi, məni öz zikrimlə məşğul elə. Mənim məşğuliyyətim səni yad eləmək olsun.
ibadətin, zikrin ləzzətini mənə daddır. Çünki o adamlar ki, Allaha ibadətin ləzzətini daddılar, onlar Allahdan qeyrisinə üz tutmazlar. Qəlbimi öz məhəbbətinlə doldur. Səndən qeyrisinə tərəf getməyim. Allaha bəndə olan insan bir nəfərdən arif adam idi. Gəlib soruşdular ki, ağa necə eləyək riyadan azad olaq? Riya o şey deyirlər ki, insan əməlini Allahdan başqası üçün görür. Bu riyadır. Soruşdular, necə eləyək riyadan azad olaq? Bu təəccüblə dedi ki, məyər mümkündür adam riya eləsin? Əgər sən öz dəyərsiz malı səndən bir müştəri var ki, 10 qat qiymətinə alır, ona verməyib küçəyə atarsan, sən namazı Allahın rizayətinə verməyib kiminsə təşəkkürünə, afərinə verərsən, bəndə o adamdır ki, Allah harada istəsə onu görsün. Haçan Allah ona baxır, görür ki, ən mühüm işin başındadır. Bax, məsələn, filan saatda mən 100 dənə iş görə bilərəm. Belədir, hər saatda. 100 dənə iş görə bilərəm, o 100 işdən biri ən mühüm işdir mənim üçün. O ən mühüm iş Allah istəyən işdir. Allah hər an baxsa mənə görsün ki, ən mühüm işin başındayam. Bəzən ola bilər, mən ibadət halındayam, müstəhəbbi namaz qılıram. Amma Allah məndən başqa şey istəyir. Ən mühüm işim bu anda başqa şeydir. Bəndəlik budur ki, hər an Allah istəyən işdə olasan, hər an. Bunu da ağılla təyin eləyəsən. İslam ağıl dinidir, xurafat dinidir. Söz-sözlər yayılırlar, danışırlar, bu həftə imam zaman gələcək filan kəs dedi ki, yuxuda belə görmüşəm. Gələn həftə belə olacaq. İmam zaman ağanı gözdə, inşallah gələcək də. Amma səni şündən eləməsin bu. İnşallah o gələr düzəldər, dünya düzələndir. Səhv fikirdir bu. Sən gərək zəmin hazırlayasan gələ düzəldə. Sən 100 il əli üstünə qoyub gözləsən, o gəlməyəcək. Sən gərək hazırlaşasan. Ağla məntiqə əsaslanan, hər addım başı ağlın hökmünə uyğun gələn bilgindir. Və axırda, yavaş-yavaş sözümü tamamlayayım. Buyurur, və ləin ədxəltənin nar, lə uxbirənmə əhlən nar, defok birləkə. Gözəl söz deyir. Buyurur, birdən məni cəhənnəmə aparvatsın. Birdən məni cəhənnəmə daxil eləsin, onda cəhənnəm əhlinin hamısına deyəcəm ki, mən onun aşiqiydim. Mən onu çox istəyirdim. Bütün cəhənnəmdəkiləri öz eşqimdən agah eləyəcəm. Gecə mən Allahı çox istəyirəm. Orada da səndən dönməyəcəm. Odun içinə girəndə də yenə məhəbbətim sönməyəcək. Ondan sonra deyir ilahi, axı sən ancaq itayət eləyənləri bağışlamırsan. Əgər sən ancaq sənin o qulağasan fərmanına tabi olan bəndələri bağışlasın, bəs günahkarlar hara getsin? Hər şeyi yaxşı olanı bağışlasın, bəs biz günahkarlar, bəs günahı olan hansı qapıya getsin? Ondan sonra da belə deyil, bir ilahi məni cəhənnəmə aparsın, sənin düşmənin olan şeytan sevinəcək. Çünki şeytan deyəcək, birini də qazandım. O ki, söz verib Allaha, ki, bunlardan azdıracam. İndi bəndələr cəhənnəmə gedəndə, məni də aparanda sevinəcək o. Deyəcək ki, apardım, birini də qazandım. Amma məni cənnətə aparsın, Peyğəmbərim sevinəcək. Peyğəmbər ki, məhşəri gəzəcək, ancaq ümmətim deyəcək, hər tək-tək insan cənnətə girəndə Peyğəmbərin ürəyi şad olacaq. Kim mən qazandım, buna da nicat verə bildim, bu da cənnət əhli oldu. İndi cəhənnəmə getsəm düşmənin sevinəcək, cənnətə getsəm dostun, Peyğəmbərin sevinəcək. Hansının sevinməyini istəyirsən? İstəyirsən dostun sevinə, özümə görə yox, Peyğəmbərin sevinməyinə görə mən cənnət apar. Mənim cənnətə getməyim sənin Peyğəmbəri sevindirəcək deyə şeytanı məyus eləyib Peyğəmbəri sevindir və mənə cəhənnəmdən nicat ver. Bu gözəl dualardır ki, İmam Səccadın daxili halından, mənəviyyatından xəbər verir.
Allah bizim ahir zatımızı bize mübarek eylesin inşallah. Allahümme inna nes'aluke ve ned'uke bismikel azim el-a'zam el-a'zil ecellil ekrem ve bihakkı mevlana sahibiz zaman.